Tovuzda 3 yaşlı oğlan yanıq xəsarətlər alıb. 2015-ci il təvəllüdlü Əliyev Elvin Sabiroğlu valideynlərin diqqətsizliyi nəticəsində yanıq xəsarətlər alıb. Köhbə Tovuz rayon mərkəzi xəstəxanasına aparılıb. Daha sonra bədən səhətinin 20%-nin yanıq xəsarətləri ilə Respublika yanıq mərkəzinə göndərilib. Uşağın vəziyyətinin orta ağır olduğu bildirilir. Xəstəxanamıza Əliyev Elvin Sabiroğlu aşağı Qutuşan sakini 2015 təvəllüdlü bədənin 20% hissəsinin ikinci sündürəcəli termik yanığı yanıq şoku diaqnozu ilə gətirilib. Xəstə ilkin yardım olunanda şokdan çıxarıldı. Baş şəhərinin növbəti müalicəsi üçün baş şəhərinə göndərildi. Xəstənin vəziyyəti orta ağırdır, hal-hazırda həyat təhlükə yoxdur. Eyni gündə Tovuzda zəhərlənmə faktı da qeydə alınıb. Rayon sakini 2004-cü il təvəllüdlü Adil Abdullayev qarpızdan zəhərlənib. Yaxınları yeniyetmənin evdə qarpız yediyidən bir saat sonra vəziyyətinin pisləşdiyini deyiblər. Valideynləri onu Tovuz mərkəzinin xəstəxanasına çatdırıb, hazırda vəziyyəti kafidir. Cabir Məmmədov, Kamran Əskibaralı, Səs TV, Tovuz.